Anadan gəlmə, travma sonrasında və ya şəkər xəstəliyi kimi səbəblərdən yaranı bilən ümumi göz xəstəliklərindən olan katarakt, yəni mirvarı suyu vaxtında və düzgün müalicə edilmədikdə görmə itkisinə səbəb ola bilər. Ekspertlər məsələ ilə bağlı ciddi xəbərdarlıq ediblər. Belə ki, dünyada körlüyün əsas səbəbləri arasında yer alan kataraktlarda düzgün müalicə böyük əhəmiyyət kəsb edir. Cərrah oftalmoloq Leyda Qazımova TV xəbərə kataraktdan körlük yaratma ehtimalından danışıb bulanmış billur götürülməsə şişir, həcmi böyüyür və bununla da göz içi mayenin axınının qarşısını almış olur. Gözün içində təzyiqi yüksəlir və biz burada artıq ikincili qara su xəstəliyini, ikinci glaukoma xəstəliyi görürük. Yüksəlmish göstərsizi sinir hüceyrələrini zədəldir və bununla da biz hətta uğurlu keçirilmiş əməliyyatdan sonra görməni bərpa edə bilmirik. Kataraktdan zamanda müalicə etmək lazımdır və kataraktdanın yeganə müalicə üsulu cərrahiyyə üsuludur. Cerrahi oftalmoloq Leyda Kazımova onu da qeyd eləyib ki, kataraktda digər risk faktorları, uzun müddət günəş işığına məruz qalma, radiasiya müalicəsi, siqaret və spirt istehlaki, eyni zamanda zülalla zəngin qidalanma səbəb ola bilər.